xoş saatlar verilişi huzurunuza nəğməli, sazlı sözlü gəlib. Verilişimizdə iştirak eləmək istəyənlər 050-877-79-77 nömrəsi ilə əlaqə saxlasınlar. Bizi eyni ünvanda gözləməyə davam edin. Salam, axşamınız xeyir olsun, dəyərli izləyicilərimiz, gözəl tamaşaçılarımız. Bildiyiniz kimi ilk verilişi özüm aparmışdım, mən Dəyanət Uğur. Bizim izləyicilərimizin və Fərhad Production ailəsinin belə bir qərara gəldik ki, bugündən həmkar yoldaşım İxtiyar Dönməz Xoş Saatlar verilişinin aparıcısı olacaq. Çox xahiş edirəm, alqışlarımızla İxtiyar Dönməzi dəvət edək. Axşamınız xeyir olsun, əziz qonaqlar. Əlbəttə ki, Hindar qəsəbə sakinləri, eləcə də uzaqdan, yaxından bu verilişi canlı-canlı sözün əsr mənasında belə zövqlə seyr etmək üçün bax, bu verilişə təşrif buyuran qonaqlarımız. Hər birinizi salamlayıram. Hər birinizi xoş gördük. Eləcə də əlbəttə ki, bizləri YouTube vasitəsilə izləyən izləyicilərimizi də salamlayıram. Xoş gördük. Və bu günləri əlbəttə ki, 8 mart Beynəlxalq Qadınlar Günü'nə təsadüf edib bizim verilişimiz. Bütün Azərbaycan anaları, bacıları, bütün xanımları 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə də canı dildən təbrik edirik. Əlbəttə ki, bizim verilişdə xanım qonağımız da var. Və əlbəttə ki, bu günləri mən təşəkkürümü bildirirəm. Bu layihənin rəhbəri, layihə rəhbəri və həm də bu layihənin prodüseri Dəyanət Uğur. Sizlərə mən təşəkkürümü bildirirəm. Alqışlar gəlsin və əlbəttə ki, artıq bu gündən, bu saatdan, bax bu xoş saatların, bu xoş saniyələrindən, xoş dəqiqələrindən etibarən artıq Dəyanətə yaxşı yol deyirik. Layihə rəhbəri kimi artıq fəaliyyət göstərəcək və prodüseri, bu verilişin prodüseri kimi. Əlbəttə ki, verilişə çıxmaq istəyənlər, verilişdə iştirak etmək istəyənlər birbaşa Dəyanət müəllimin telefon nömrələrinə zəng edib müraciət edə bilərlər. Alqışlarla yola salaq Dəyanət Uğuru. Gözəl ansambl, İlşən Hindahlı, Qanqor ifadçı, sin alətində Səyyaf, zərb alətlərində Kamaləddin və kitarada, eləcə də sazda gözəl, dəyərli qardaşımız Orxan Hindahlı, alqışlar gəlsin. Bugünkü verilişin qonaqlarını mən salamlayıram. Əlbəttə ki, bizim bir qonağımız, iki qonağımız hələ də yol gəlir. Bir balaca yolda bir problemlə rastlaşıblar. Ona görə də bir balaca gecikiblər. Onları da üzrlü hesab edək. Birazdan artıq verilişə təşrif buyuracaqlar. Əlbəttə ki, Habil Laçınlı birazdan məclisimizdə olacaq. Amma hal-hazırda məclisimizdə əyləşən dəyərli qonaqları mən salamlamaq istəyərdim ki, bu gözəl gündə elimizin, obamızın çox gözəl gənc olmasına baxmayaraq, çox gözəl müğənnisi Tacir Ağcabədilini salamlayıram. Əlbəttə ki, populyar müğənni bu gözəl gündə Murad Əlzadəni salamlayıram. Xanım müğənnimiz Didəm xanım, bu günləri əlbəttə ki, Ağcabədi torpağına, Hindaq qəsəbəsində təşrif buyurub, xoş gəlmişsiniz. Bu günləri mən bir daha deyirəm, keçən saat birinci ilk verilişdə mən bunu qeyd eləmişdim, xüsusi bir zövqlə ki, məni məhz bu verilişin Hindaq qəsəbəsi keçirilməsi üçün mən qürur duyuram. Niyə? Çünki bu qəsəbəni bütün Azərbaycana tanıtdıran qəhrəman oğullarımız var. Elə bəlkə də hələ ki birinin adını çəkirəm, hər birinin inşallah əlbəttə ki silsiləri şəkildə növbəti verilişlərdə hər birinin adını qürur hissi ilə keçəcəyik. Etibar İsmailov kimi milli qəhrəmanı olan bir qəsəbədə alqışlar gəlsin Hindar qəsəbəsinin şərəfinə. Və əlbəttə ki, bugünkü gündə bizim layihədə Fərhad Production'ın böyük əməyi var. Misilsiz çəkilişləri ilə, peşəkarcasına çəkilişləri ilə Fərhad qardaşımızı salamlayıram. Sağ ol, var ol deyirəm. Və bu gözəl verilişi biz məhz Hindaq qəsəbəsində keçiriksə, bir
neçə verilişi Ağcabədiyə həsr edəcəyik. Çünki bu veriliş Ağcabəddə açılıbsa, bir neçə veriliş ilk öncə Ağcabədi rayonuna həsr olunacaq. Ondan sonra əlbəttə ki, biz ayrı seçkilik yaratmayacaq. Çünki bütün Azərbaycan üçün hər bir bölgələrdə, Azərbaycanın hər bir qarışı bizim üçün əzizdir, doğmadır. Ağdam, Bərdə, Tərtər, Beyləqan, Kürdəmir, Bakı, Sumqayıt, Azərbaycanın hər bir bölgəsində əlbəttə ki, belə verilişləri keçirəcəyik inşallah həyata. Və istəyərdim ki, elə ilk çıxış Ağcabədiyə həsr olunursa, elə ilk ifa da Ağcabəddə həsr olunmuş gözəl bir musiqi ilə başlayaq, gözəl bir mahnı ilə başlayaq. Baş başa vurdum, başa vurdum. Simen üstte yuva kurdum, yuva kurdum. Her gün hoş başa vurdum, başa vurdum. Aziz anam doğma yurdum, doğma yurdum. Aziz anam doğma yurdum, doğma yurdum. Yaşa yaşa sen ebedi, yaşa yaşa sen ebedi, Ağcabədi. Yaşa yaşa sen ebedi, yaşa yaşa sen ebedi, Ağcabədi. Bəli, alqışlar gəlsin. Elə bax bu gözəl dəyərli müğənnimiz Fəqani Əliyevin repertuarından Ağcabədiyə üçün demək olar ki, səsləndirdiyi gözəl bir mahnını biz sevə-sevə izlədik və sizlərə təşəkkürümü bildirirəm alqışlara görə və istəyirdik ki, əlbəttə ki, ilk olaraq bugün 8 martdır da. İlk sözü elə xanımdan inşallah eşidək və sizlər qonaqları salamlayırsınız. Ondan sonra əlbəttə ki, gözəl ifalarınızın şahidi oluruq. Buyurun. Mən də gələn hər bir qonaqlarımızı salamlayıram, tamaşaçılarımızı salamlayıram. Bugün gözəl 8 martdır. Beynəlxalq qadınlarımızı 8 mart bayramı münasibətilə təbrik edirəm. Gəlsin gözəl musiqilərimiz. Könlümün sultanı sevirəm səni, sən sən dərdimin dərmanı sevirəm səni. Bil ki, özgəsi yoxdur mənim həyatımın, sən sən əlsiz insan sevirəm səni. Peşman ola çətinliklə qazandığın Sevən öz sevdiyinə güvənməlidir əlbəttə Adi boş şübhəyə qurban eləməz inandığın Sevən öz sevdiyinə güvənməlidir əlbəttə Adi boş şübhəyə qurban eləməz inandığın Mənə sən doğmasan, mənə çox əzizsən Mən sənin sahiləm, sən mənə dənizsən Sən, könlümün sultanı sevirəm səni Sən, dərdimin dərmanı sevirəm səni Bil ki, özgəsi yoxdur mənim həyatımın Sən, ənəsiz insan sevirəm səni Sən, könlümün sultanı sevirəm səni Sən, dərdimin dərmanı sevirəm səni Bil ki, özgəsi yoxdur mənim həyatımın Sən Ələsiz insan sevirəm səni Sevgi məhəbbət yaşayar Sevgini ucuz tutan ucuz insanlar olur
olsan, mənə çox əzizsən. Mən sənin sahilinəm, sən mənə dənizsən. Sənsən, könlümün sultan sevirəm səni. Sənsən, dərdimin dərmanı sevirəm səni. Bil ki, özgəsi yoxdur mənim həyatımın sənsən. Ən əziz insan sevirəm səni. Sənsən, könlümün sultan sevirəm səni. Sənsən, dərdimin dərmanı sevirəm səni. Bil ki, özgəsi yoxdur mənim həyatımın sənsən. Ən əziz insan sevirəm səni. Təşəkkürlərimizi bildirək. Və istəyərdim ki, bax bu gözəl ifadan sonra mən yaxınlaşam. Əlbəttə ki, yaxınlaşam. Bax bizi sayıb, bizim bu verilişə təşrif buyuran qonaqlarımıza bir yaxınlaşaq. Mən elə gəlir ki, heç kim məndən inciməz. Bir peyğəmbər övladına, bir imam övladına, ağır bir seyidimizin bir xeyir duasını eşidək. Verişə bir xeyir dua versin. Xahiş edirəm, özünüzü təqdim edin. Mən Abdüləliyev Nadir Səddaroğlu. Sizin bu soğuş saatlar verilişinin açılması münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirəm. Allah Taala sizin verilişinizi uğurlu, axarlı etsin. Bəli, bizim burada gözəl qazilərimiz əyləşib. Bunlar vətən yolunda canlarını qoyublar. Allah şəhid olanlarımıza qəni-qəni rəhmət eləsin. Gün o gün olsun ki, sizin bu veriliş axarlı Qarabağımızda, Xankəndində, Şuşada, Laçında, Kəlbəcərdə bütün işğal olunmuş ərazilərimizdə keçirilsin. Sizin verilişə yerə də uğurlar diləyirəm. Belə də deməli, bir dəfə bu tərəfə yaxınlaşacağım, bir dəfə bax bu tərəfə yaxınlaşacağım. Məndə olan məlumata görə, bax bu, düzdür, yaşına görə, bax, 25 yaşdan artıq yaş vermək olmaz mı da, amma belə cavan qalıqdır. Bizim, bax, bu dəyərli qardaşımız en saylı hərbi hissənin əlbəttə ki, yaranma vaxtından, bax, döyüşlərdə böyük əmək olub. Mən verilişdən qabaq, öncə veteranlarla söhbətim oldu. Hər biri də yüksək bir zövqlə, şövqlə danışdılar. Natiq Davudovu haqqında danışdırar ki, belə bir gözəl döyüşçümüz olub və istəyərdim ki, Natiq Davudovdan bir xeyir daha eşdək, sonra yenə musiqilərimiz olacaq, yenə yaxınlaşacaq. Əlbəttə ki, ürək sözü olanlardan əlbəttə ki, kimlər istəsə söz verəcəyik. Buyur. Mən də təbriklərə qoşulam. Gələn qonaqlara xoş gəlmişsiniz deyirəm. Hamısını salamlayıram və bu verilişi təşkil edən İnsanlara öz təşəkkürümü bildirirəm. Bir də 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə bütün Azərbaycan xanımlar əmimi qəsdən təbrik edirəm. Uzun ömür, can sağlığı həmişə gözəl olsunlar. Həm də mən elə başa düşürəm ki, bu xoş saatlar bizə xoş gələcək, xoş saatlar bəxşiş eləyər inşallah. Gün o gün olsun. Aqsaqqal dediyi kimi bu səslər Qarabağımızda, işğal altında olan torpaqlarımızdan gəlsin. Sağ olun. Aha, onda deməli qulağıma çatdı, gördüm sol, sağ tərəfdən xeyirda işləyim, gördüm ortada oturanda nəsə inciklik, öz inciklərimi bir üzə verdilər ki, elə sağ-soldan xeyirda alacaqlar, amma ortada oturanlar qalacaq. Ona görə də mən yaxınlaşıram, bax bizim dəyərli Qarabağ qazisinə, həm Qarabağ qazisi, həm də şəhid atası Məmməd ağa müəllim buyursun. Mən də öz növbəmdə Xoş Saatlar YouTube kanalının açılışına təşrif buyurmuş qonaqları salamlayıram və hamınızı təbrik edirəm bugün münasibəti ilə. Musiqiçilərimizi salamlayıram.
hamısına hoş gelmişsiniz deyirəm. Və əlbəttə ki 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə bütün analarımızı, bacılarımızı bu gün münasibətilə təbrik edirəm. Xoş Saatlar YouTube kanalının təşkilatçıları başda ixtiyar müəllim olmaqla hamısına çox sağ ol deyirəm və arz edirəm ki bu saatimiz uzun olsun, heç vaxt dayanmasın və günlər o günlər olsun ki belə bir tədbiri Şuşada keçirək. Sağ olun. Amin inşallah və əlbəttə ki bax belə gözəl xeyirdadan sonra valla mən hər bir zaman demişəm, mən hər bir zaman Hindax qəsəbəsinə, toy şənliklərinə gələndə balaca uşaqdan tutmuş, cavandan tutmuş, axsaqqala qədər böyük bir hörmət, böyük bir izzət görmüşəm. Bu da əlbəttə ki, bax bu günləri onu suvut elədi. Bax belə bir belə hələ nə qədər çöldə gözləyir. İnşallah Fəhrət Production sizlərdən qarşımızda ki, növbəti verişlərdə bu zalı daha da böyüdəyik. İnşallah çünki əhali çöldə qalıbdı, içəri tutmadım. Mən əlbəttə ki, bu da bizim verişə olan hörmətləridir, diqqətləridir ki, ona görə də mən istəyədim ki, bizim də diqqətimiz ansambl. Hindax qəsəbəsinə bir gözəl bir ansambldan bir tuş. Bəli, gözəl bir musiqi çərimizdə, gözəl bir ifayla sizləri çox sağ olarını dedilər. Əlbəttə ki, qonaqlarımızdan biri deyəsən, gəlib çatdı. Habil Laçınını bir ürəkdən alqışdı ya. Əyləşməmişdən öncə bir sual verəcəm. Sualı cavablandır ondan sonra. Habil Əzimov bugün verilişə belə gecikirsə, artıq bayaqdan mən cəmaat arasında bu eşidirəm. Deyirlər ki, görən bu Habili toya çağırsaq, görən toya da belə gecikəcək. Elə bilirəm ki, onlar da həyatdır. Peşim sığortalanmayıb, yoldur gəlirsən birdən. Olur, gələn qonaqları salamlayıram, əməllə, axşamınız xeyir olsun, xoş görək sizləri, verilişin uzun ömürlü olsun, baxımlı olsun, dəyərli olsun, ansamını salamlayıram, gələn qonaqları salamlayıram, xoş gəliblər, bu qədər, sonra nə olsa danışarım. Alqışlarla, əlbəttə ki, Havi Laçınlı keçsin, əyləşsin, əyləş, əyləş. Biz, sən gecikdən də, amma biz özümüzdən böyüyə əlbəttə ki, hər bir zaman böyük hörmətimiz var və ona görə də şəxsən sənə bax bir yer saxlamışam. Təşəkkürüm bildirir və bir dənə də bir xanım müğənnimiz az sonra inşallah verişimizə gələcək. Aha, bir alqışlar da gəlsin Aytan xanım. Bəli, Habil Laçınlı, sizə dediyimə baxma, çünki bugün 8 Mart günüdür, xanımlar bu günləri izinlidir. Xoş gəlir, səfa gətirikdir Aytan xanım. Birazdan gözəl ifasının şahidi olacaq. Harada qalmışdıq? Sponsorlarda. Bəli, sponsorları qeyd edək. Bu günlər əlbəttə ki, layihə üzərində işləyəndə, aha, balaca qonağımız da var, eləmi? Aytan xanımdan gəlir. Aha, Aytan xanımdan bizim bir balaca qonağımız da gəlir. Gəl, görün bura. Ansambl, uşaq olanda nə olar ki? Və növbəti efirlərimizdə əlbəttə ki, Ağcabədi, Ağdam, Bakı, Sumqayıt və bir çox bölgələrdən qonaqlarımız olacaq. Söz veriblər, bizim prodüserimiz artıq deyir ki, gələn verişlədə Nigar xanım bizim qonağımız olacaq, Aşıq Mübariz bizim qonağımız olacaq, Dünya TV-də Yusuf Arifoğlu və Toylar Kralı Fəqani Əliyev və Məhəbbət Kazımov davamısı, Məhəbbət Kazımov badısı oğlu artıq zəhlər var. İnşallah onlar hər birini dəvət edəcəyik bizim gözəl verilişlərimizdə falan işləyəcəyik. Rasim Ləhcəli oğlu Anar bizim qonağımız olacaq və bir çox qonaqları inşallah silsiləri şəkildə əlbəttə ki hər həftə dəvət edəcəyik, onların da gözəl ifalanı işləyəcəyik. Harada qalmışdı Tacir? Sponsorlarda. Bir, burada verilişi açarkən ilk veriliş efirə gedən vaxtı artıq çox sağ olsunlar, var olsunlar deyirəm. Hindax qəsəbəsindən bir neçə nəfər yaxınlaşdı ki, siz bizim qəsəbəni bax belə işıqlandırırsınız, bizim qəsəbədə belə bir gözəl veriliş təşkil edirsiniz. Biz musiqidən belə sözün əsr mənasında da qıda alırıq, bizlər də sizə dəstəyik. Dedim, nə məsələdir? Dedilər ki,
biz sizin verilişe sponsorluk etmek istedik. Elbette ki sponsorların şerefine ansambıldan güzel bir ifa. Baş sponsor Ayan Perde Salonu. Her növ sifarişlerin kabulü tecrübeli dərzilər zövqünüzə uyğun pərdələrə hazırlayacaqlar. Çatdırılma və quraşdırılma pulsuzdur. Əlbəttə ki, hədiyyələr də olacaq. Əlavə, Ünvan Hindar qəsəbəsi Raqub bəy. Telefon nömrələri 058-95-35-53, 057-19-07-06 və Fəhrət qardaşımızdan da xahiş edirik ki, əlbəttə ki, inşallah o həmin nömrələri canlı efirdə işıqlandıracaq. Bir daha təkrar edirəm, 050-895-53, 050-719-07-06. Baş sponsorumuz haqqında bir qısa da olsa məlumat verdik. Sponsorlara keçək, əlbəttə ki, sponsorlar. Bəli, xoş saatların, bax belə xoş dəqiqələrində sponsorları qeyd edək. Magnet Market, əlbəttə ki, keyfiyyətli malları, çeşitli mallarıyla və sərfəli qiymətlə bizim verilişə sponsor edir və ilkin qardaşımıza təşəkkürümüzü bildiririk. Kral Cehizlik Aləmi, Ünvan Ağcabədi, rayon bazarın arxası. Əlbəttə ki, Kral Cehizlik Aləminə də biz təşəkkürümüzü bildiririk və Hindak qəsəbəsində fəaliyyət göstərən Ahu Gözəllik Salonu və Şarım Gözəllik Salonu. Əlbəttə ki, mən bir daha təşəkkürümüzü bildiririk bizdən verilişə dəstək olduqlarına görə. Sərvan Hindar Şirniyat Evi tort sifarişləri. Əlbəttə ki, Sərvan qardaşımıza təşəkkür edir. Əlaqə nömrəsi 050-414-05-99. Sərvan qardaşımıza təşəkkür edirik ki, bizim, bəli, bu verilişə təşəkkürümüzü edirik ki, bizim verilişə dəstək olurlar. Və əlbəttə ki, prodüser, xahiş edirəm, yaxın gəl, gülüm, Dəyanət Uğur, yaxın gəl. Əlbəttə ki, Dəyanət Uğur yaxınlaşır. Hədiyələr mağazası Hindar qəsəbəsində yerləşən Vüqar qardaşımıza təşəkkürümüzü bildiririk. 8 Mart, bəli, hədiyələrlə. Bəli, mən bəylərə də söz verirəm ki, inşallah silahlı qüvvələrin yaranması günü kim mənim qonağım olsa kişilərə də hədiyə olacaq, əlbəttə ki. Və həmin verilişdə də mütləq geniş çıxış edəcəyik bizim qazilərimiz də inşallah yəqin ki və bizim verilişdə iştirak edəcəklər. Və bir daha elə dəstəkdən söhbət düşmüşkən, bizim verilişə sözün əsl mənasında canı dildən dəstək olan bütün Ağcabədi, Ağdam veteran qardaşlarımıza, Qarabağ qazilərinə təşəkkürümü bildirirəm ki, sözün əsl mənasında canı dildən bizlərə dəstəkləyər. Xüsusən də mən bir neçə nəfərin adını çəkmək istəyərdim ki, bizim verilişə həm maddi, həm mənəvi dəstək olubdular. Allah köməkləri olsun deyirik. Bizim Heydarov Nəvai qardaşımıza təşəkkürümüzü bildiririk. Heydarov Vüqar qardaşımıza təşəkkürümüzü bildiririk. Davudov Natiq və Namazov Əliş qardaşımıza təşəkkürümüzü bildiririk. Və bir çox bizim bu verilişdə iştirak edən qardaşlarımız var. Əlqan qardaşımıza təşəkkür edirik və bizə mənəvi dəstək olan bütün Qarabağ qadilərinə, veteranlara biz təşəkkür edirik. Muradxanov Ərəxsan qardaşımıza verilişimizə şəxsən dəstək olduğuna görə təşəkkür edirik. Qazilərə bir alqış gəlsin. Veteranlara. Ay maşallah, Dəyanət Uğur. Dəyanət Uğur, həqiqətən də sözün əsl mənasında elə ilk verilişdə sən uğur qazandıq. Çünki niyə? İlk verilişdə bir belə sponsor çıxıbsa, ay maşallah, hələ görmən arxası nəsə olacaq da. Melisa Gözəllik Salonu, bizim verilişə dəstək olan sponsorlardan biri, gəlinlik və ziyafət paltarları ilə Ünvan Ağdam rayonu Qaradağlı kəndində. Mən çox sağ ol deyirəm, təşəkkürümüz ildə və geyimimə görə Türk geyimləri mağazası Tural bəyə minnətdarlıq edirəm Hindar qəsəbəsində. Əlbəttə ki, o artıq belə deyək də sözün əsl mənasında məşhur bir mağazaya çevrilirdi. Çünki elə zövqlərə uyğun geyimlər Tural qardaşımızın mağazasında mən qeyd edirəm və əlbəttə ki, artıq mən belə deyim də, mən
Saç düzümümüzə görə də təşəkkürümüzü bildirəcəyik. Bizim layihə rəhbəri şəxsən təşəkkür edir. Eləcə bir də təşəkkür edirik ki, Seyid Bəhruz qardaşımıza Bərbərə təşəkkür edirik. Layihə rəhbərimiz və Fəhrad Production bizim dəyərli rejissorumuzun da əlbəttə ki, saç düzümünə görə Seyid Bəhruza təşəkkür edir. Mən də bu gözəl bax bu verilişdə istəyirdim ki, bax bu sponsorları gözəl bir şəkildə təqdimat edim. Artıq mən musiqiyə söz verməyən vaxtı çatıb. Aha. Dəyanət Uğur. Bir SMS-imiz var. Mən onu da qeyd etmək istəyərdim. Və onu da qeyd edim ki, mənim şəxsi nömrəmə, WhatsApp nömrəmə 072-273-33 nömrəmə əlaqə yaratmaq üçün zəng edə bilərsiniz. Və kimlərsə bu verişə sponsor etmək istəyirsə, əlbəttə ki, mütləq mənə müraciət edə bilərlər. Və Sumqayıt şəhərində yerləşən Xəlifə Ticarət Mərkəzi 2-ci mərtəbədə 61, 67, 68 nömrəli mağazaların sahibi Qurbanov İlqar artıq bizim verilişə dəstəkdir, sponsor olmaq istəyir. Bir alqışlar gəlsin, xahiş edirəm. Aha, mənim üçün doğma olan Sumqayıt şəhərində yaşayan insanlara da biz təşəkkürümüzü bildiririk. Mən istəyərdim ki, xanım 8 marta görə birinci xanımlardan eşitdikdə Aytan xanım, sizin bir ürək sözünüzü eşidək və gözəl bir ifanızı eşidək. Amma Habilin nəsə sözü var deyəsən. İxtiyar müəllim, çox sağ ol. Mən qaziləri burada gördüm. O qədər ürəyim var çalışa. Baş əyirəm qarşınızda. Allah sizi qorusun. Allah sizlərə dəyməsin. Yaxşı varsınız. Hərbdə olun. Bütün hərbçiləri Allah da ayağında dursun. Onlara görə biz buradayıq. Allah sizləri qorusun. Yaxşı buradasınız. Siz olmasanız bəlkə mindiki bu zamanət olmazdı. Allah sizə dəyməsin. Habil, mən də sənə çox sağ ol deyirəm, var ol deyirəm ki, sahib gəlmişsən. Və əlbəttə ki, Aytan xanım, buyurun, ürək sözünüzü eşitək, sonra gözəl bir ifanızın şahidi olaq. Çox sağ olun, xeyir müəllim. Bizi bu verişə dəvət etdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Gözəl bir ifa. Thank you.
Yazılıb töhmət gecələr. Sevgi sazağında mən də donmuşam. Sevgi alovunda mən nə yanmışam. Səni mən ömrümə çıraq sanmışam. Qismətim nə oldu möhlət gecələr. Coşub dəniz kimi çağlaya bilsəm. Bir çələng toxuyub bağlaya bilsəm. Bu nakam eşqimi ağlaya bilsəm, mənə də rəhm edər, zülmət gedər. Mənə də rəhm edər, zülmət gedər. Sən cəydin yükü də kim çəkərmi? Çar olmuşsan bəzən kəməndinə sar bəşqin gərək saadətini açar olmuşsan əzirəm dilə yürək dərdimin çoxunu bilə yürək əzirəm dilə yürək dərdimin çoxunu bilə yürək şad günümdə şad alayım Şad günümdə şad alıb ürəkdən gülə yürək Çölüm yaz baxçası
çok sağ olun, var olun. Teşekkürümüzü bildiririk. Aytan Hanım, güzel ifa göre sizlere bir daha teşekkürümüzü bildiririk. Elbette ki stüdyomuza zehler, ben biraz önce qeyd elədim. Kimler canlı bağlantı yaratmak istese 070-273-33 benim şahsi nömrəmə zəng edə bilərlər və hətta mesajlarını yaza bilərlər. Və bu gözəl verilişdə istəyirdim ki, Habil müəllim, bir xeyr dua verəsiniz, çünki bir canlı bağlantımız olacaq. Ona kimi bir xeyr duanızı eşidək sizlərin, sonra canlı bağlantı yaranan kimi dərhal səs rejissorumuz bizi bu bağlantını belə gözəl şəkildə işıqlandıracaq. Fərhad Production'dakı heç də Qarabağımızda bir nömrəli, mən deyirdim ki, rejissorlarımızdan biridir. Buyur. İxtiyar müəllim, çox sağ ol. Bayaq da gələndə danışdım, indi də deyirəm, qarşıdan gələn 8 mart Qadınlar Bayramı münasibətlə bütün xanımları təbrik edirəm, anaları təbrik edirəm, onların əlindən öpürəm, yaxşı ki, onlar var, onlar bizim üçün əzizdir, doğmadır, Allah onlara dəyməsin. İkinci, verilişin uğurlu olsun, qədəmli olsun, daima baxımlı olsun, həmişə elin qayğısına qalmışsan, büyün necə ki buradasan, öz ayaqlarını üstə durmağı bacarırsan, Allah kömək olsun. Tanımayan insanları ki tanıttırırsan, bu özü böyük bir şey, işdir. Yəni, elə insanlar var ki, efirə çıxmıyor, amma gözəl səsləri var, gözəl oxuyurlar. Bizim toylarımızda, şənliyimizdə. Mən Hindar cəmatına da dərin təşəkkürümü bildirirəm. Mənim yarım demək olar ki, buralıdır. Onun 100%-ın 99%-ı buralıdır. Öpürəm o cəmatı, bağrıma basıram. Allah onlara dəyməsin. Mənim Bəhrəm qardaşım düzü burada yoxdur, qardaşı buradadır. Onu da salamlayıram. Bütün qaziləri salamlayıram. Allah sizlərə dəyməsin. Allah canınızı sağ eləsin. Keyfiniz keç olsun. Ayrı nə istəyirsən, nəsə zənginiz var, buyur. Kimdir zəng eləyən təxminən? Yox. Hara, hansı rayondan? Aha. Aha, Məhəbbət Kazımov davamısı, Məhəbbət Kazımovun bacısı oğlu Hikmət Məhəbbət telefon xəttindədir. Və əlbəttə ki, mənim ən dəyərli dostlarımdan biri bu günləri canlı bağlantı yaradıb. Xahiş edirəm səs rejissorumuz buyursun. Hikmət, eşidirik səni. Axşamınız xeyir olsun, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. İxtiyar, öpürəm səni, bağrıma basıram. Verilişiniz uğurlu olsun, uzun ömürlü olsun. Təbrik edirəm. Xoş saatlar verilişində xoş gördük hər birinizi. Çox gözəl, baxırıq, izləyirik. Allah hər birinizin canı sağ eləsin. Mən Habil qardaşımızı, Habil əm oğlun, dəyərləm oğlunu rəhdən salamlayıram. Öpürəm, bağrıma basıram. Və orada mən elə gedişatdan gördüm, orada Qarabağ qaziləri əyləşib, veteranlarımız əyləşib, şəhidlərimizdən, valideynlərindən əyləşənlər var. Sənə dəstək üçün gəlidilər, onların hər birini öpürəm, bağrıma basıram, Allah onları var eləsin. Buyur Hikmət, buyur, eşidirik. Verilişiniz bir daha uğurlu olsun, uzun ömürlü olsun, təbrik edirəm. Sağ ol, var ol. Mən də bax sənin o gözəl ananı Kübra xalamızın 8 mart bayramı ilə təbrik edirəm münasibəti ilə. Sağ ol, sağ ol. Minnətdaram ilə bütün valideynlər, bütün analarımızı, bacılarımızı, Azərbaycan müsəlman qadınlarımızı hər birini təbrik edirəm 8 mart münasibəti ilə. Hikmət, bir istəyin var mı? Hansı mahnı istəyirsən? Sənin könlündən keçən bir mahnını. Mən Habil oradadırsa, Habildən mən istəyərdim elə rəhmətlik daimin Laçının mahnısına gəl, mümkündürsə. Canlı olaraq bir ağız, əgər mümkünsə. Kimət, qardaş, çox sağ ol. Habil qardaşımızın müsiqiyə, sənətə, mədəniyyəti, yanaşma tərzi o qədər yüksəkdir, o qədər alədir ki, həmişə deyir ki, mən rəhmətin repertuarına müraciət eləməkdən biraz çəkinirəm. Amma mən şəxsən böyünlərimi öz adından xahiş eləyərdim, əgər imkan varsa Laçının mahnısından bir bənddə.
Yarım sıra da olsa bir ağızı feylasın. Kime çok sağ ol. Allah mühabbet kezme ve rahmet eylesin. Hakikaten de ben onun repertuarına korka korka yanaşmışam. Allah cehennem dünyasında yaşayan rahmet eylesin. Kalanlara can sağlığı. Sağ ol. Korka korka yanaşmışam onun repertuarına. Çünkü onu dahi bir insan okuyup onun kol kanadını kırmak bize yaraşmaz. Yani o ki əzət çekip. Sağ ol. Hürmetli ol. Əzət çekip ona vaxtlar sərf edib. Ona göre de üzürü hesab elə ki durup oxusam da ne kusurum olsa özürü sayarsınız. Allah kişiye gergen rahmet eylesin. Senden o ifanı gözleyen ihtiyar kardeşim. Bir daha tebrik edelim. Bir sağ daha salamlayalım seni. Hikmet, cemaatin Hindar kesebe sakinlerini. Öpürem, bağırma basam, çok vaxtınızı almak istemiyorum. Bir daha verilişiniz uğurlu olsun, düşer olsun, uzun ömürlü olsun. Ama bir sual var size. Bir sual var size. Hindar kəsəbə sakinleri, eləcə də ətraf kəndlərdən, rayonlardan artıq sənin belə deyək də məktəb qoyub gedən dayı, Allah rəhmət eləsin, onun sənətini sevənlər burada sual verirlər ki, bu verilişə məhz hikmət gələcəkmi ya gəlməyəcək, sənin dilindən eşitmək istəyirlər. İnşallah, inşallah, mənim üçün böyük fəxr olar, şərəf olar. Nə vaxt dəvət eləsəniz, vaxt olsa, imkanınız olsa, inşallah mən canla başına orada iştirak edəyəm. Kabil Əzimovdan Laçının mahnısı gəlir. Öpürəm, öpürəm. Bir daha gedək, sizləri xoş gördük. Güzel nazilər, Aysa mənim canım burada. Aksakal oturup burada. Allah ondan canı sağ eləsin. Laçınım, Laçın ya. Laçınım, Laçın ya. Laçın, Laçın ya. Laylamız, Laylamız. Laçın'da kalıp ay kime? Laçın, Laçın. Gel ana. Kərbəcər bir yanın Şuşa, dayanıp durursan her zaman qoşa. İgid oğlanların qoy gəlsin duşa, düşmən tapdağında qalan Laçınım. Sultan bəyin vətənisən, elisən, ürəyimin damarısan, telisən. Harayla vətəni çağır elisən, düşmən tapdağında qalan Laçınım. Şəfa çəkir həsrətini, qəmini, haraylayır illərini, cəmini. Kaş gəzəydim düzlərini, zəmini, düşmən tapdağında qalan Laçınım. Gün o gün olsun, Laçında belə bir məclislərimiz, yerişlərimiz qurulsun inşallah. Əzləm dur gidək. Ne yapmışsan ay zalim dur gidek. Vətən sizi çağırır ay qaziler. Ne durmuşsunuz dur gidek. Dur gidek.
şama düz mellettiler. Yakıp yandıralım vatan evveli. Çok sağ ol, var ol deyirik. Və Murad Əlizadə hazırlaşsın. Ona kimi artıq bizim layihə rəhbəri, eləcə də verişin sponsoru Dəyanət Uğur məlumat verdi ki, artıq camaha canlı verilişi, bax bu gözəl, gözəl bir verilişə baxıb, həm zövq aldıqlarını deyirik, həm də sponsorlarımızın sayı artır. Deməli, Ağcabədir rayonunda yerləşən Parabank kreditdə çox sərfəli faizlərlə sizə Lombard qızılla kreditlər təklif edir. Yaxınlaşıb sərfəli kredit əldə edə bilərsiniz və 050-636-1374 iş nömrəsi, bankın nömrəsini sizlərə mən xatırladıram. Əlbəttə ki, bizim qardaşımız, rejissorumuz iri planda işıqlandıracaq nömrəni 050-636-1374. Mən bir daha təşəkkürümü bildirirəm bizim verilişə sponsorluq edən insanların hər birinə dərin təşəkkürümü bildirirəm və onu da qeyd edim ki, hər birinin subaylarının toyunda bax belə gözəl ansambldan eləcə də çox yüksək keyfiyyət gözəl bir çəkiliş edən bizim Fəhrad Production bütün başının dəstəsi ilə mən deyirəm də bizim dəstə böyük dəstədir əlbəttə ki və hər birini sizin xeyir işlərinizdə gələk iştirak edək. Murad Əlizadə alqışlarla dəvət edək. Murad Əlizadədən gənc müğənni gözəl bir
Sağ olun benim, Allah razı olsun. Ben de burada yerleşen bütün tamaşaçılarımı salamlıyorum, bizi izleyenleri salamlıyorum. 8 Mart Kadınlar Günü münasebetiyle bütün hanımlara tebrik ederim. İnşallah bizim de ifamız gelsin. Güzel bir ifa eşidek. Ay inşallah ki gelsin. Ay maşallah. Alkışlar gelsin. Sağ olun, gelsin. İnşallah. Ve Fəhrad Production eləcə də layihə rəhbəri hazır ol. Artıq bir sponsorumuz da var, onu da qeyd edim. Aha, diqqətlə qulaq asan mı? Bu sponsorumuz reklamlardır. Reklamlara çıxırıq, əlbəttə ki, gözəl ansambl. Xoş saatlar verilişi, huzurunuza nəğməli, sazlı sözlü gəlib. Verilişimizə iştirak eləmək istəyənlər 050-877-79-77 nömrəsi ilə əlaqə saxlasınlar. Bizi eyni ünvanda gözləməyə davam edin. İmdax qəsəbəsində yerləşən Magnet Marketində alış-veriş eləyin, bazarlığınız daha ucuz başa gəlsin. Ərzaq, elektrik malları, kənd təsərrüfatı malları bölümlərində axtardığınız 1001 xırdavat və qida məhsullarını əldə edə bilərsiniz. Alış-veriş zamanı bonus kartını da tələb edin. Əlaqə üçün 050-733-48-48 055-272-93-93 nömrəsini zəng edin. Hədiyələr, bəyqərin xonçalarının bağladılması, güllər aləmi, müxtəlif çiçəklər, ətriyə, kosmetik vasitələr, zövqünüzə uyğun hədiyə seçmək üçün başqa yerə getməyə ehtiyac yoxdur. Çünki burada yox sözü yoxdur. Ünvan İndar qəsəbəsi, əlaqə nömrəsi 051-836-8202. Xanımların nəzərinə Kral Ceyizli Aləm mağazası sizi düşünərək bir-birindən gözəl çeşidli parçalar, müxtəlif üslublu pərdələr, hər növ ceyizliklər təklif edir. Mağazadan alış-veriş eləyənlərə dərzi sifarişi, hədiyə, Kral Ceyizli Aləmi, Ünvan Ağcabəli rayonu, bazarın çıxacağı, əlaqə nömrəsi 050-978-95-95. Yaraşıqlı görünmək istəyən bəylərin nəzərinə, Hindax qəsəbəsindəki stil kişi salonunda usta Seyyid Bəruzun əl işindən razı qalacaqsınız. Saç kəsimi, darama, düzənə salma, istənilən üsulda üzün təraş olunması stil kişi salonunda. Elə indi zəng et və yerini bron et. 050-596-39-99. Türk geyimləri mağazasına yolunuzu salsanız, buradan əli boş çıxmayacaqsınız. Bəylik kostyumları, çeşidli ayaqqabılar, uşaq, böyük, qadın və kişi geyimləri, ziyafət libasları, fəsillərə uyğun gündəlik geyimlər və daha nələr. Əlaqə nömrəsi 050-824-0404, 051-861-0115. Bəli, bir daha əlbəttə ki, sizlərə çox sağ olun, var ol deyirik, reklamlardan qayıtdıq və dərhal reklamlardan qayıdan kimi bir zəngimizi əlbəttə ki, qeyd eləyək, səs rejissorumuz buyursun. Toylar Kralı yarışmasında öz ifası ilə əlbəttə ki, yaddaşımıza qalan, şəxsən elə Ağcabədi rayondan olan Fəqani Əliyev, Fəqani Ağcabədili, o Fəqani ki, verilişin ilk dəqiqələrində elə onun mahnısı ilə başladıq, Ağcabədi mahnısı ilə başladıq və əlbəttə ki, biraz şov verilişimizdə bizim Dünya TV kanalında, əlbəttə ki, bizim verilişdə ansamblımızın solisti olubdur. Bir neçə ay mənimlə bərabər, biri deyək də sözün əsl mənasında çin-çinə işləyibdir. Çox sağ ol, var ol deyirik. Və telefon zəngimiz var, Fəqani Əliyev telefon xəttindədir. Buyur Fəqani. Alo, Fəqani, axşamınız xeyir. Axşamınız xeyir olsun. Salam əleyküm, salam əleyküm. Allah çox çox xeyir eləsin bu gözəl. Xoş saatlar verilsin, uzun ömürlü olsun inşallah. Çox sağ ol, var ol. Mən qonaqlarımıza salamlayıram. Abil Lasını başda olmaqla bütün qonaqlarımıza salamlayıram. Allah var eləsin, həmişə gözəl verilsinlərdə inşallah. Mən sizə öz təşəkkürümü bildirirəm, bəli. Mən oxuduğum, mənim ifamda olan mahnı ilə verilişinizi başladınız. Allah sizə kömək olsun, var ol, nəniz olasın. O da gözəl, bizim həm yerlimiz Vahid Sıfatı Yüzəl olun. Və
bəstəsidir. Dadaş Mehdin sözlərini hər ikisi ağzəbədilidir. Bizim fəxrimizdir. Allah sizi var eləsin ki, mən öz təşəkkürümü bildirirəm sizə ona görə ki, bu gözəl mahnı ilə mənim ifamda verilişli səsləndirdi. Çox sağ olun, borcumuzdur. Orada qonaqlarımızı salamlayıram. Hər zaman sizə dəstək olan hürmətli qalilərimiz əyləşib orada. Allah var eləsin. Allah həməşə onların köməyində olsun. Onlar vətənimiz üçün, bizim üçün həm sağlamlıqlarını bitirmiş adamlardırlar. Bəziləri şəhid olub. Olanlara Allah rəhmət eləsin. Mən nə deyim vallahi, onu bildirə bilərəm ki, biz onların həmişə qulluğunda olmağa hazırıq. İndi əlimizdən gələn öz sənətimizlə qazilərimizin qohumlarının, yaxınlarının toylarını iştirak eləmək bizim borcumuzdur. Biz özdən çoxdan bacardığımız qədər yol məsafəmiz uzaq olsa da onların qulluğunda həmişə hazırıq. İnşallah xeyir işlərində iştirak eləmək mən bir nəsəl Azərbaycanlı kimi bir qardaşım həmcə mənim borcum ki, qazilərimizin uşaqların, övlatlarının toyuna təmənnasız iştirak eləmək bizim borcumuzdur. Çox sağ ol, alqışlar gəlsin Fəqani qardaşımıza, Hübiyyətə nazqiz, ya məsla ol, var ol deyirik Fəqani və əlbəttə ki, bir növbəti həftələrdə bizim qonağımız olacaq. Elə Ağcabəddən söz düşmüşkən, Ağcabədin müğənnisi bizim gözəl dəyərli dostumuz. Tacir qardaşımıza bir alqış gəlsin, Tacirə söz verək. Tacir, buyur. Çox sağ olun, deyər müəllim. Mən də təbrik edirəm sizin verilişi. Gələn qonaqlarımızı hamısını salamlayıram. Xoş gəlirlər. Buyur, Tacir. Size ilk eşkimi şahidi gel kopar onu da bana kopara bilsen.
vaxt ötüşdü, bilmədim. Bir də gördüm, qocalmışam, Adınya. Qara saça vaxtından tezdən düşdü, gərdişinə kəc qalmışam, Adınya. Elə bilmə, xəbərim yox, bilmirəm. Elə bilmə, etdiyini görmürəm. Düşünmə ki, mən səni çox sevmirəm. Səni sözlə yaşatmışam, Adınya. Səni sözlə yaşatmışam, Adınya. Sən mənim gözümdə bir dəniz idin. Sən mənim gözümdə bir dəniz idin. Yeah.
Allah seni korusun. Tacir, çok sağ ol. Var ol, dəvətimizi kabul edib geldiğin için. İstəyirdim ki, operatorlar, xahiş edirəm, biraz önce qeyd edelim ki, bu qəsəbədə mən fəxrlə veriliş aparıram ve bu verilişin bu qəsəbədə açıldığı için gurur duyuram. Çünkü dedim ki, İtibar İsmailov kimi milli qəhrəmanı var. O qəhrəman ki, onu da qeyd edelim ki, Allah qəni-qəni rəhmət eləsin, ulu öndərimizə ilk İkinci dəfə hakimiyyətə gəldiyi dövrdə ilk milli qəhrəman təqdim etdiyi, verdiyi, adalarla gördüyü şəxs məhz İtibar İsmailov olmuşdu. Şəhidimizin, milli qəhrəmanımızın qardaşı artıq bizim verilişimizə dəstək olmaq üçün gəlibdi. Alqışlar gəlsin, bax bu qəhrəman elə, qəhrəman obaya xahiş edirəm, buyur. Mən bir deyim, bir nə deyim bugün? Dindar cəmatı, qəhrəman xalq. Mənim atamla döyüşüm. Böyük atam müharibəsində 42-ci ildə. 46-cı ildə döyüşüb. Navrasiskinin fəxri vətəndaşıdır. Mənim ulu babalarımız, bizim hindarlar, həməşə Qarabağ müharibə gedəndə türlərlə birgə Nuru Paşa ilə Şuşada bizim babalarımız şehit olub. Şehit olub. Ona göre de hindarlar həməşə döyüşə hazır olublar. 91-ci ildə mən sizin bir 91-ci ildə Qoşun yaralanda ilk dəfə hindar pazarlığına yaranıb. Mən arzu edirəm ki sizin verilişiniz həməşə vətənpərvər olsun. Sizin verilişinizi təbrik edirəm. Uzun ömürlü olsun, baxımlı olsun. Həməşə sənin iştirakı ilə, bu kollektivi ilə həməşə canı sağ olsun, verilişiniz də baxılmır. Çox sağ olun, var olun dəyər verdiyiniz üçün. Amma mən bizim bu kiçik balanı dəvət etmək istəyirdim, Şahin buyursun. Şahin inşallah musiqiçilərlə bir danışsın, görək hansı onu musiqini istəyirlər. Ona kimi mən bir şəxsi də dəvət edəcəm, çünki baş sponsorumuzu bizim xahiş edirəm, Raquf qardaşımız yaxınlaşsın və bu günləri əlbəttə ki, bax, onun çox xahiş edirəm, xahiş edirəm, yaxınlaş bura, alqışlar gəlsin. Büyük kişinin 5, mən deyərdim ki, 5 obyekti bizə sponsordur, mən əlbəttə ki, tərifə layiqdir, alqışa layiqdir, xahiş edirəm, Raquf. Çünki sən cəmaat tanımalıdır ki, sən bizə dəyər vermirsən və xoş gəlmirsən, həmişə, bax belə, verilişlərə dəstək olasan, inşallah bir xeyirdanı da eşidək. Qardaş, çox xeyirli olsun verilişiniz, uğurlu olsun, davamlı olsun. Amin inşallah və əlbəttə ki, qazilərimizin iştirakı ilə tort da gətəcəyik bir əzdən, amma iki nəfərin adını qeyd etmək istəyərdim ki, bu günləri özü burada üzrü səhvlərə görə olmadı, amma ürəyi bu verilişlə döyünür, əlbəttə ki, canlı izləyir bizi. Vətən yolunda can qoymuş dəyərli axsaqqal qardaşımız, böyük qardaşımız Verdiyev Rafiq əlbəttə ki, ürəyi bu verilişlə döyünür, amma gələ bilmədi. Bəxtiyar qardaşımız eləcə də gəldi bir 5 dəqiqə səhhəti ilə bağlı, axıra kimi əyləşə bilmədi burada. Mən sizlərə bir daha təşəkkürümü bildirirəm. Buyur Şahin. Xoş gördük sizi İxtiyar müəllim, çox sağ olun mənə bu gözəl verilişə dəvət etdiyinizə görə. Burada əyləşən bütün qonaqlarımı salamlayıram. Başda Habir Laçınlı müəllim olmaqla və sizin də ki bu yeni xoş tutatlar verilişinizi təbrik edirəm. Gün o gün olsun ki bu gözəl verilişini gedək Qarabağ azad olsun. Azad olsun deyəndə də ki artıq azad olacaqdır və bu gözəl verilişimizi orada kesirdik və qarşıdan gələn 8 mart Qadınlar Günü bayram münasibəti ilə hamısını təbrik edirəm və analarımızın əllərindən öpürəm, onların qarşısında baş əyirəm. Dayanət, bəlkə mən mikrofonu verim bu kişiyə mən... Açı dayan görüm, dayan görüm. Sən oxumamış müəllimsən ki. Halal olsun, qalqışlar gəlsin. Halal olsunsa, həqiqətən də halal olsun. Öpürəm səni, ürəkli ol, sözünü deyək. Bir daha alqışlar gəlsin, valla mən bir söz tapıram. Burada yerləşən qazilərimizin şərəfinə bir dənə ey vətən oğlunu oxuyur. Bəh, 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 bəh! Onda belə eləyək də, bəlkə məndən belə duet eləyək.
Ha? Ucalıp göylere bir daha inmez. Şanlı istiqlalın məşəri sönməz. Sənə məhəbbətim bitməz, tükənməz. Ücrəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım. Yaşılın, İslamın haqqın yoludur. Mavi ulu türkün polad qoludur. Qırmızı millətin çağdaş yoludur. Üç rəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım. Şöhrətəm, canım sandamarda qanım. Hazıram uğrunda odlara yanım. Fədadır yolunda həyatım, canım. Üç rəhli bayrağım, şöhrətim, şanım. Mən sənə qurbanam, Azərbaycanım.
Baş edirəm tamaşaçılar bir ifranı çılandırır. Heç qorxsuz. Əhsən və mənə dəvət etdilər qazilər ki, xahiş edirəm, uşaq əyləşməmişsin. Gəlsin, bir onun üzündən öpək. Və mən də bir xahiş elədilər, Dəyanət müəllim, məndən xahiş elədilər ki, imkan daxilində elə hər həftədə olmasa da, iki həftədən bir bu uşağı dəvət eləyək verilişimizə. İnşallah. Və əgər böyükləri, mən təşəkkürümü bildirirəm, Yolçu müəllim, əgər zəhmət olmasa, hər həftə o kişinin burada yeri var. Çünki bunu qazilər tələb edir də, veteranlar, bizim dəyərli tamaşaçılarımız. Və əlbəttə ki, bizim növbəti ifalarımızı eşitməmişdən öncə biz sponsorları bir daha xatırladaq. Baş sponsor, Ayan Pərdə Salonu. Hər növ sifarişlərin qəbulu, təcrübəli dərdilər zövqünüzə uyğun pərdələri hazırlayacaqlar. Çatdırılma və quraşdırılma pulsuzdur. Və əlavə hədiyələr də olacaq. Telefon nömrələri mən xatırladıram 058-95-35-53 057-119-07-06 Raqub bəy. Təşəkkürümüzü bildiririk və əlbəttə ki sponsorlar Magnet Market. Mən İlkin qardaşımıza təşəkkürümüzü bildiririk ki çeşitli malları ilə keyfiyyətli və sərfəli qiymətlərlə xalqımızın, elimizin, obamızın xidmətində durubdur. Kral Cehizlik Aləmi, Ünvan Ağcabədi rayon bazarın arxası. Mən bir daha sponsorlarımıza təşəkkür edirəm. Ahu Gözəllik Salonu və Şarım Gözəllik Salonu, Ünvan Hindar qəsəbəsi. Əlbəttə ki, yüksək, belə deyək də, yüksək xidmətləri ilə əlbəttə ki, sizlərin, mən deyərdim ki, xanımların xidmətindədirlər. Və bizim verilişə gələn, bax bu xanım müğənnilərimiz, hətta mən deyərdim ki, daha indən belə gələcəklər Şarım və Ahı Gözəllik Salonuna, ondan sonra gələcəklər bura. Və biz bir də sponsorlara mən bir də təşəkkürümü bildirirəm. Hindax Şirniyyat Evi, Sərvan Şirniyyat Evi, tort sifarişləri, əlaqə nömrəsi 050-414-0599, artıq bizim üçün xoş saatlar, bax belə yazılmış, gözəl bir tort da yolluqdu, operatorlarımız iri planda işıqlandıracaqlar, birazdan qazilərin iştirakı ilə onu kəsəcək, çünki mən belə düşündüm ki, mənim kimi, bax belə müğənnilərin onu kəsməndən daha şərəfli olar ki, Qarabağ döyüşlərində can qoymuş bizim, bax o Qarabağ qaziləri bədənində qəlpə gəzdirən dəyərli qardaşlarımız kəsəcək onu. Melisa Gözəllik Salonu, gəlinlik və ziyafət paltarları ilə Ünvan Ağdam rayonu, Qaradağlı kəndi və geyimə görə Türk geyimləri mağazası Tural bəyə təşəkkürümü bildirirəm. Eləcə də bizim layihə rəhbərimizin mən deyərdim saç düzümünə görə Seyid Bəhruza təşəkkürümüzü bildiririk. Buyur, Habil, nəsə sözüm vardı? İxtiyar mənim, düz qeyd edirsən. Sən bu müğənnləri çağırırsan bura, qiymət efirdə görünətə qalxırda bilirsən. Valla sonra səni yada salmayacaqlar. İxtiyar hər də qaldığına qiymətini alıb çıxış edəcək. Bunu demək istəyirdim. Zarafat ilə, məşə xoşdur. Əlbəttə ki, biz xanım müğənnimizə söz verək, bu gözəl gündə Didəm xanımı dəvət edək, gözəl bir ifasını eşdək. Bizim borcumuzdur ki, xalqımıza, elimizə, obamıza xidmət edək. Onlar da öz sahələrində xalqa xidmət edir. Çox sağ olun. Getməyin lə sən etdin, etdin mənə zülüm. Getməyin lə sən etdin, etdin mənə zülüm. Heç zaman toxunmasın, ayağın daşa gülüm. Ayağın taşa gülür. Thank you.
Var olun. Təşəkkürümüzü bildiririk. Məhz mən bax bu vətən oğullarının xahişini nəzərə alaraq bax o balaca balanı bir daha dəvət etmək istəyərdim. Amma Aytən xanımın bir duet şəklində. Özdə mən bunu vurğuluyum ki, bilirsən də xanımlara aid deyil, xanımlara aid deyil. Hər kişi xanəndələrin hünəri deyil ki, öz kökündən Qarabaş qəssəsini oxu. Amma bu balaca uşaq öz kökündən oxuyacaq Qarabaş qəssəsini. Gözəl bir Qarabaş qəssəsi. Bəli. Aytən xanım, ondan sonra Muraddan gözəl bir ifa işləyəcəyik və onların yolunu, yol uzaqlığını nəzərə alıb. Buyur. Axan çaylar coşqun sellər Qarabağ torpağındadır. Nəğmə deyən şirin dillər Qarabağ torpağındadır. Yurdumun cənnət göşəsi, harı bülbülün rişəsi, boynu bükük bənövşəsi Qarabağ torpağındadır. Tuşluyum İsa bulağım, çiçəklənən hər oylağım, qıy vuran aranım, dağım Qarabağ torpağındadır. Ay Şahin, səxavətin qəm nəğməsi, xan əminin zəngüləsi, Seydimin, Yağubumun, Cabbarımın ruhu, səsi Qarabağ torpağındadır. Qarabağ torpağındadır. Yığılmır yollardan fikrim hayalım. Yığılmır yollardan fikrim hayalım. Gören bu çöllerde kimin var bana? Sazda ye, sazda ye, kelebinin koşulan sesi, kemanda ilazımın varmayanı. Kəsilib qapıdan gedib gələnim, yox mətləb qalan qədir bilənim. Özgəli güldürən sözüm sayfətinəm, özgəli güldürən sözüm sayfətinəm. Özümü yağladan qəmim var mənim. We'll be right back.
alkışlarla bildirək bu gözəl. Kardeşimizi dəvət edək, amma onlar verilişi tərk etməmişdən öncə tortumuzu kəsəcəyik ki, çünki sizlər də iştirak edin. Ondan sonra əlbəttə ki, ifamız davam edəcək. Verilişi test edək. Çok sağ olun, var olun. Teşekkürümüzü bildiririk bir daha. Ve belə məsləhət olsun, Murat, 5 dəqiqə ilə yəni bir şey çıxmaz. Ha, bildən bir 4 dəqiqəlik bir gözəl ifa gəlsin. Tortumuzu yekunda kəsək. Bir, bəlkə də hələ bir gözəl bir rəqs edəcəyik hələ burada. Bəli, Habil Əzimov buyursun. Çox oxumayacağım. Özür, mən qısa həmişə qısa oxumağı deyə xoşlayıram. Cəmatı yormaq istəyir, olmaz. Mənim mikrofonum haradaydı, daha qocalmışam. Buydu. Habil Laçınlıdan.
güzel bir ifa gelir. Tenha evrim bir çıra, gizli gizli her yer şah. Tenha evrim bir çıra, gizli gizli her yer şah. Sirkabimden ara bara, gile gile yalat beni. Sirkabimden ara bara, gile gile yalat beni. Unut beni, unut beni, unut beni. Git kayıtıma gir bir de yalat beni. Unut beni, unut beni, unut beni. Git kayıtıma gir bir de yalat beni. Hesretime taşını tezeleme yap taşını. Bu hesretime taşını tezeleme yap taşını. Yanarımla göz yaşını sile sile yanalt beni. Yanarımla göz yaşını sile yanıt beni. Unut beni, unut beni, unut beni. Geç kayıtıma gir bir de yanıt beni. Unut beni, unut beni, unut beni. Geç kayıtıma gir bir de yanıt beni. Gizli gizli her yer şah. Tenha evrim bir tıra, gizli gizli her yer şah. Sirka birden ara bara, güle güle yanıt beni. Sirka birden ara bara, güle güle yanıt beni. Eyleşmeye, çünkü ben bura iki şahsı davet etmek istedim. Tacir, sen de yerini terk edin, xahiş edirəm. Ben elan edeyim, ben deyim ki, hakikaten de bu tortu biz məsləhət bilmişdik ki, inşallah ben şəxsən ürəyimdən keçmişdik ki, bizim Aksakal qazimiz Verdiyev Rafiq kəsəcək tortu, eləcə də Elşən qardaş, amma səhhətlərində olan problemə görə gələ bilmədilər. Heydərov Vüqar, xahiş edirəm, qalsın ayağa, yaxınlaşsın bura və Davudov Natiq, ikiniz də yaxınlaşın, xahiş edirəm, hər ikiniz yaxınlaşın bura, vətən oğullarına bir alqış. Alqışlarla, alqışlarla buyursunlar.
Gəlin, əyləşin orada, xahiş edirəm. Bax, bu tortu kəsməyə sizə həvalə edirəm. Çox xahiş edirəm. Bax, bu gözəl tortumuzu kəsirsiniz. Yekunda tacirdən gözəl bir ifa gələcək, gözəl bir rəqs edəcəyik. Və bir daha sizlərə təşəkkürümü bildirirəm. Xahiş edirəm. Bax, bu bıçağı götürün. İnşallah ikinizin də iştirakınızdan bu tortu kəsək. Və əlbəttə ki, rəqsdən sonra tortun da dadına bax. Aha, bu balaca bala, Şahin bala, gəl görək. Alkışlar gelsin, xahiş edirəm. Eşk olsun. Və sizlərə təşəkkürümüzü bildiririk. Tacirdən gözəl bir ifa gəlir. Ürək istəyənlər buyursunlar rəqs meydanına. Yekunda çal çağırlı gözəl bir musiqi ilə verilişimizə yekun vururuq. Əlbəttə ki, sizləri yola salaq. Alkışlar gəlsin. Çox sağ ol. Verilişini bayaq dedim. Uzun ömürlü olsun. Tacir. Təşəkkürümüzü bildiririk. Tacir bizim balaca qardaşımızdır. Tacirin düzdür, biraz məndən köktü. Amma intəsi arıqlamaq lazımdır. Sağ sözü verirəm sağ qardaş, olun. Buyur. Allah sağa sağ eləsin. Bəli. Qalxağın əyağa, kimlərin ürəyindən keçir rəqs meydanına mənimlə bərabər. Gözəl bir rəqs eləyəcəyik birbaşa musiqi ilə. Sizləri rəqsə dəvət edirəm, vətən oğulları qalsın əyağa. Eşk olsun Azərbaycan oğullarına. Mənə gərək diyor, gənzəri yox, mənə diyor, inək diyor, mənə gərək diyor, gənzəri yox. Hayş edirəm, hayş edirəm, vətən oğulları. Bir daha dünyaya gələr, mən yenə də yolu sevərəm. Yanında bir gün olmazsa, həsrətindən ölə bilərəm. Yanında bir gün olmazsa, həsrətindən ölə bilərəm. Ətirli bir çiçək diyor, sən ömrümə nəzək diyor. Ətirli bir çiçək diyor, hər insan gərək diyor. Gürək diyor, gərək gərək diyor. Bənzəri yox, gərək diyor. Gürək diyor, gərək gərək diyor. Bənzəri yox, gərək diyor. Və yekunu yenə qazilər vuracaq inşallah verilişin yekununu. Buyur. Mən
Hər bir özə təşəkkülüm bildirirəm. Bir Ağcabədili kimi, bir Hindarlı kimi qürur duyuram ki, bu günləri yığışmışıq. Allah bunu təşkil eləyənlərin hamısının canları sağ eləsin. Xoş saatlar, bütün Azərbaycan xalqına xoş saatlar, xoş dəqiqalar, xoş illər bəxş eləsin inşallah Allah Teala. Çox sağ olun İxtiyar müəllim. Təşəkkür edirəm ki, bu veriliş apardığınıza görə. Qıraqdan gələn qonaqların hamısına öz dərin minnətdarlığımızı bildiririk. Cəmi Hindarlar adından deyirəm bu sözü. Sağ olun ki, bu günləri toplaşmışsınız bura. İnanıram ki, bu davam eləyəcək. Bu vaxt olacaq inşallah bunu Qarabağımızda da. Bugünkü günümüzü yadımıza salıb sevinəcəyin. Sağ olun, xoş gəlmişsiniz. Məşədik. Mübarək. Mən verilişini dımaramışam, bəyənmişəm. Sən də çox verilişlərini bəyənmişəm, mən qadan alım. İxtiyar müəllim, bu işi kim təşkil edib? Allah onun canı sağ eləsin, ömür uzun eləsin. Bizim fəxr edirəm mən bizim veteranlarla. Bunların həmişə arxasına dayaq dursun. Allah köməkləri olsun hamısına. Allah Tala hamıya uzun ömür can sağlığı diləyirəm. Çox sağ ol. Mən də sizlərə təşəkkürümüzü bildiririk. Əlbəttə ki, mən gecəniz xeyrə qalsın deyirəm. Növbəti verilişlərimiz, əlbəttə ki, çərşənbə verilişlərimiz olacaq, bayram verilişlərimiz olacaq. Məhz açıq səmada, tonqal ətrafında verilişlərimiz olacaq. Və bir daha sizlərə təşəkkürümü bildirirəm. Eləcə də növbəti verilişlərə qədər gecəniz xeyrə qalsın.